İsrailin baş naziri Benjamin Netanyahu Rəfah bölgəsində hərbi əməliyyat planlarını təsdiqləyib. Bu barədə İsrail Nazirlər Kabinetinin sözçüsü məlumat verib. Əlavə eləyib ki, İsrail ordusu hərəkətə keçməyə və əhalinin təxliyəsinə hazırdır. Qeyd eləyək ki, bundan əvvəl Netanyahu İsrail ordusunun beynəlxalq təzyiqlərə baxmayaraq Qəzza zolağının Misirlə sərhəddəki Rəfah şəhərinə daxil olacağını vurğulamışdı.